Azərbaycan hökumətinin mövqeyi göstərir ki, onlar regional kommunikasiyaları açmaq istəmlər və Ermənistanı blokadada saxlamaq niyyətindədirlər. Bunu Ermənistanın baş naziri səlahiyyətlərini icra edən Nikol Paşinyan deyib. O, güya Azərbaycanın sülh prosesini dağıtmaq istədiyini iddia edib. Onların məqsədi Ermənistanın blokadasında davam etdirməkdir. Lakin biz üçtərəfli qrupda işimizi davam etdirəcəyik ki, bu blokadanı yaraq Rusiyalı və beynəlxalq tərəfdaşlarımızın köməyi ilə əlaqələrin açılmasına nail olaq deyə Paşenyan əlavə edib.